Salam hər kəsə. Deməli, bu günləri fərqli bir maşın çəkirik. 07. Deməli, qardaşım, gördüyünüz kimi maşınımız VAZ-2107. Şəhərdə avtoşluq eləyənlərin bir çoxlarının istifadə elədiyi maşın da hazırda altında. Maşın 70-ci illərdən başlayıb, 2012-yə kimi, qardaşım, gəlib çıxıb, istehsal olunub. Maşın da düz 2012-ci ilindir və 70-ci ildən bu yana maşında heç bir dəyişiklik olmayıb. Bu da onu göstərir ki, maşın çox solidni, kulturni maşındır ki, onda indiyə kimi heç bir dəyişikliyə ehtiyac qalmayıb. İlk növbədə, əgər siz normal 07 sürmək istəyirsinizsə, qardaşım, maşına zavoda qulaq asmayıb, qabağına peridok vermək lazımdır. Gördüyünüz ki, mənim maşında da peridok var. 8 barmaq, burad, 9 barmaq yüzündən sığır da. Bax, 8 barmaq, sadəcə 8. Bir dənə şəkim çək. Bir də ki, siz özünüzə sürən deyirsinizsə, sürən demək istəyirsinizsə, maşının kırloları heç vaxt zavod olmalı deyil. Çünki avtoş adını qazanına kimi bu kırlolar 2-3 dəfə dəyişilməlidir. Oy da, can, can, can. Maşının qabağı bu qədər, kəsək arxaya, çünki qabağa parmaq elədirsə, arxaya mütləq lazımdır. Arxa tam ideal səsləyəni almaq üçün 2 kurup kəsilməlidir. Sonra, maşının arxasına keçməzdən əvvəl istəyirəm arxa polkadan danışım. Polka çox önəmlidir bu maşınlarda. Çünki maşında olan bütün səs akustikasını bu arxadakı polka öz üzərinə götürür. Arxada minimalni bir dənə basavka, 4 dənə də kolonka olmalıdır. Xrom, 600-lük xrom olmalıdır. Düzdür, bizim maşımızda 2 dənə pionerdir. Hələ ki, əl verir, imkan olduqda düzüb qoşacaq. İstəyirəm sizə maşının səs boğucundan danışım. Bu maşına belə Nisiriozun nasatqalar zatlar bağlayırlar. 4 dənə, 5 dənə zat, 2 dənə zat belə qalın nasatqalar. Ehtiyac yoxdur. Yəni, bu gördüyünüz balaca qurşitet polnub maşına bəs eləyir. Maşının da yer gəlmişkən deyim ki, 75 at gücü var. Sonra bu maşının təkərləri haqqında biraz istəyən məlumat verim. Yəni, 07 elə bir maşındır ki, buna 17-lik, 16-lıq polkalı zatlı disklar lazım deyil. Zavod 13 gəlib, buna bir dənə opşu dal qabaq 215 yoko vurursan otur rəyinlə, sonra maşın olur qırğın. Bizim maşınımızda indi biraz əksiklər var, o problemi yoxdur da o əksiklərin. Deməli, maşına zavod fikirləşməyib, şotkaları artıq qoyub, şotkalar çıxmalıdır. Çünki işdi birdən sən təkər qaldıranda, manevr eləyəndə şotka belə qalxar, görmərsən, qan qarasılıq başlayır. Ona görə şotkaları çıxardırsan, amma ataş, sənə deyim, bunu saxlayırsan, onu çıxardırsan, palçıqlı havada birincilirsən, yarısı qalır çikli, o vabşi efir olur, peçat olur. Qaldı ki, burad, qabaq faralar, qabaq faraları hələ ki dəyişməmişik, dəyişəcəyik. Qabaq faralar, qardaşım, dəyişilir alan kimi, imkanınız varsa gəl. 04-ün çex faraları orijinal. Çex vurursan buna, olur maşın peçat yox ha, peçi, peçi olur. İstəyirəm sizə biraz maşın salonundan danışın. Deməli, maşının ilindən asılı olmayaraq, əgər o maşın vazdırsa, əsas da 07-dirsə, onun arxa oturacaqlarının imkan varsa qabaq. Qabaq yoxsa tək arxa klonka olmalıdır ki, maşın selividdədir, efir vəziyyətdədir. Deməli, ən əsas məsələ də maşının yenə də deyirəm, ilindən asılı olmayaraq, Avtovazın etiketi olmalıdır ki, yəni maşının zavod etiketləri üstündədir. Əgər soyulubsa da maşın bazarından 3 maada, 4 maada normal vəziyyətləsini tapa bilir. Məli Ataş, maşın gördüyünüz kimi kondisioneri yoxdur. Çünki kondisionerdə ehtiyac yoxdur. Şüşələri yendirirsən yayda, həm maşının mahnının səsi çıxır çölə, hamı yəni ləzz edir də bura. Həm də ki, ehtiyac yoxdur, artıq rasxot. Maşında alan kimi magnetofon qoymaq lazımdır, çünki akustika bayaq dediyim kimi mütləqdir.
Ona görə bu zavod magnetofon hissəsinə dəymirik, bu vid üçün qalır burada. Magnetofonu qoyuruq yuxarı hissəyə, peçin yanına. Niyə? Səbəb odur ki, yolda gedəndə rahat mahnıya belə əlvi qoyub kod verə bilərsən. Ha, efir mahnı. Deməli, burad, maşına oturan kimi ilk növbədə maşını xodlamazdan zatdan əvvəl magnetofonu xodluyuruq. Mahnımız yerində, indi gördüyünüz kimi kolaborat xodlanır. Dəm mahnının nəqarəti gəlsin, yellənək. Salırım. Ataş, gəl, səninlə bir kuruq vuraq. Məli, maşının skorsdan dəyişməyin də öz qayda qanunları var. Üçə keçirmək üçün, burad. İndi əldəki sol əl, əgər haçansa boşluqdursa, burada stoiko olaraq dayanmalıdır. Çünki bilmək olmur da, eşitdi birdən hər şey ola bilər, ona görə bu stoika burada olmalıdır. Təkər qaldırmanın da öz qayda qanunları var. Bu günləri biraz halım xarabdır açıqı. Ona görə bilmirəm, qaldıra biləcəm, bilməyəcəm, onun üçün yalan deyərəm. Amma ki, sizin üçün bir iki dənə paputka eləyəcəm. Təkər qaldırmaq üçün, Murad, adətən çox da yuxarı sürət olmamalıdır və ən əsas qayda arxada 4-5 nəfər oturmalıdır ki, ağırlıq olsun, maşın çevrilməsin, rahat qalxsın, krutoy qalxsın. Siz üçün yüngülvari saxsol eləyə bilərəm, üstə söz. O da ki, görək də alınsa alındı da bəlkə. Hə, deyirəm də halım xarabdır, arxada da ves yoxdur, ona görə ola bilsin ki, qaldıra bilmədim indi sizin üçün. Amma yenə də yoxlayıram. Bir dənə də paputka eləyəcəm, oyla da fişo. Oyla da fişo, şey qutarım. Yax, bura, nəsə qalxmadı bu günləri. Bu günləri maşının da öz günü olur da. Elə gün olur qalxır, elə gün olur qalxmır. Ona görə belə alındı. Təkər navası azdır ya, taşı onu öyrədi. Yoxsa bilsən də yanında az qaldırmışam sən. Şo da. Belə qardaşlar, qutarıq videonu. Düşünürəm maraqlı olar. Düşünürəm ki maraqlı olar. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Bir də ki, bu videoda deyilənlərin yarısı zarafat, yarısı ciddi olaraq siz qəbul edin. Əsas məsələ də maşının bilicini, dalın işıqları mütləq LED olmalıdır, bradır.